Teşekkürler. Hoş gördük. Her vaxtınız xeyir olsun. Mənim əzizlərim, mənim dəyərlərim. Nə gözəl gündür. Hər günün bir hökmü olur. Hər saatin, hər zamanın bir hökmü olur. Bugünkü gündə günorta çağı öz hökmünü göstərir mənə və hamımıza. O günün ərzindəki o saatların hökmü ki var, biz onların bəzən fərqində olmuruq. Elə bilirik ki, belə də olmalıdır. Əslində hələ deyil. Əslində gün ərzindəki günləri, saatları yaraşığa mindirən, gözəlləşdirən, əhvalı dəyişən, əhvalı düzəldən bəzən biz özümüz oluruq. Yəni, kiminlə nə ünsiyyət qururuq, kiminlə hansı dialogu qururuq, kimə nə xəbərlər veririk, kimdən nə xəbərlər alırıq, o mütləq şəkildə öz hökmünü göstərir. Əgər sussaq, sakit dayansaq, heç kimə heç nə deməsək, heç kimə heç nə eşitməsək, biz olacaq robot. Knopkanı basacaqlar, biz danışacaq robot. Onda gərək özümün bir kopyasından şəkillərimi göndərəm Yaponiya, bəlkə də Azərbaycanda bir ixtiraçı olsa, məndən ikinci nisə ixtira eləsin. Sonra xahiş edin bizim prodüserlərdən ki, basın knopkanı, ay uçacaqım bu saat mən danışım. Amma həyatımız bizim o qədər gözəl və o qədər rəngarəng, o qədər zənginliklərlə doludur ki, mən həmişə o zənginliklərdən danışanda bizim milli mənəvi sərvətlərimiz yadıma düşür. Çünki mən sənət adamıyam, mən müğənniyəm, mən bu sənətdə artıq o illəri deyə bilmirəm. Sizin yaşınıza bir yaşda gəlsəm, o qədər də gəlsəm, deməli belə çıxır ki, mən Şah Abbası qundaqda görmüşəm. Ay Allah, xoşum gəlirdi özümü tənqid edeyim, özümü çıxardım sıfıra, amma bunun da bir əhəmiyyəti var. Çünki sən özünü görmürsən, amma qarşı tərəfi, bayaq dediyim kimi, milli musiqimizə, mədəniyyətimizə dəyər verən bir insan kimi həmişə qarşı tərəfi görürsən və onun sənətini, onun peşəsini, onun bu həyatımızdakı mövcudluğunu, dəyərini anlayaraq da düşünürsən ki, Allahım, biz nə gözəl insanların çevrəsində yaşayırıq. Mən elə bir insanlardan, elə bir dostlardan bura dəvət etmişəm və əlbəttə ki, onlarla ünsiyyətdə, söhbətdə biz tamaşaçılar olaraq bilmədiyimiz bir tərəfləri öyrənəcəyik və onların keçmişinə biraz səyahət edəcəyik. Onlarla söhbətdə bəlkə də heç vaxt açıqlamadığı bir sirləri biz burada açıqlayacaq inşallah. Amma hər halda mənim əzizlərim, mən qonağımızı dəvət etməzdən əvvəl, artıq anonslardan bilirsiniz qonaqlarımız kim olacaq. Mən daha deməyim ki, sizə bir sürpriz edirəm, bu sürpriz deyil. Sürpriz ondan ibarətdir ki, həmin dəvət elədiyim qonaq son zamanlar demək olar ki, telekranlarda görünmür. Bu da bizim bir üstünlüyümüzdür ki, biz onlara bir daha sübut edirik ki, siz heç vaxt yaddan çıxmırsınız, siz unudulmursunuz, siz bizim əzizimiz, dəyərlimizsiniz. Və belə bir əzizimizi biz ekranlarınıza gətiririk, amma süjetlə gətiririk. Süjet gəlsin, baxaq, ondan sonra qonağımızı dəvət edək. Gəlsin. Xalq artisti Tariyel Qasımov xasiyyətcə dözümlü, iradəli, nə istədiyini dəqiq bilən bir insandır. Ədalətsizliklə barışa bilmir. Səhnəmizin, kinomuzun Tariyel Qasımovu əslində güləşçi olub. Kolxoz sədri olan atası onun aktor olmasına razılıq vermirdi. Buna görə də Tariyel bəy bədən tərbiyəsi institutunda təhsil almağa başlayır. Xarakterində məğlubiyyətə yer olmadığından güləşdə 2 dəfə məğlub olması ilə də idmana son verir. 3-cü kursdan idman təhsilini yarımçıq qoyub, incəsənətə gəlir. Elə nə yaxşı da ki, gəlir. Gəlişi ilə incəsənət aləmində öz sözünü deyib, öz yerini tutan milyonların sevimlisinə çevrilən xalq artistimiz Tariyel Qasımov indi mənim dünyamda qonaqdır. Bəli, mənim əzizlərim, biz sizlərlə bərabər mənim dünyamdayıq. Mənim dünyamda kimlər var, nələr var, nələr yoxdur, indi bu dəqiqə anlayacaq. Bəli, beləliklə mən qonağımızı dəvət edirəm. Çox dəyərli, çox əzizim.
Və eyni familiyanı biz daşıyırıq yeri gəlmişkən, amma əm oğlu, əm qızı deyilik. Hətta bacı qardaş deyilik, amma onu qardaşım qədər sevirəm. Bəli, Respublikamızın xalq artisti Tariyel Qasımov gəlir. Əzizim və bizim əzizlərimiz. Bax, Tariyel müəllim Qasımov. Belə gözəl, göyçək, belə şux qamətli. Əlbəttə bunun sirləri var, açıqlayacağıq. Nədən belə? Xoş gəldiniz, səfalar gətirdiniz Tariyel müəllim. Bu çiçəklər sizə Edelweiss-dən. Çox sağ olsunlar siz də bu Edelweiss-də. Açığı gələn mən gül gətirəydim. Allah haqqı elə yerdən gəlmişəm ki, tələsi yolu bura çatmaq üçün. Tariyel müəllim, yəni, gülə gül verirlər sizdə. Yox, yəni sizə gül vermək istəyirdim sizə. Çünki həm verilişiniz gözəl. Yəni, birinci gündən baxıram. Bütün verilişdə oradan deyirəm. Birinci gündən kənddə idim, anamın yanında. Anam da baxırdı. Anam sizi çox istəyir. Həm bir əmi qızı kimi. Biz əmi qızı. Eyni familiyamız daşıldığımıza görə əmi oğlu əmi qızı olduq. Görsən, mənim yalanımı çıxartdı burada Tariyel müəllim. Deyirəm, nə əmi qızı deyirik, nə əmi oğlu deyirik, nə bacı qardaş deyirik. Amma onu mən qardaşım kimi çox sevirəm. Qardaşım deyir ki, biz əm oğlu, əm qızı yığ. Mən demişəm, yox. Yaxşı bacı qardaş olur. Yaxşı bacı. Uzağa getmə, sonra cəmat. Uzağa getmə, cəmat ayrı şey başa düşər. Eyni familiya məsələsində. Necə sizdə var mı? Yaxşı, sağ olun. Nisə xanım, sizə Allah disk gətirəcəydim. Yəni, bu hadisə 81-ci ildə olub. 1981-ci ildə. Mən Özbək filmə dəvət olunmuşdum, 17 serialı Alovlu Yollarla filminə bəli. Və orada Şöhrət Abbasov filmin seri xalq artisti rejissoru mənə dedi ki, Tariyel müəllim, bu sizin səhnənizdə bir türk müğənnisi oxumalıdır və bizim fikrimiz var ki, Zeynəb Xanlarovanı dəvət eləyək. Dedim ki, Şöhrət Salixoviç, Zeynəb Xanlarova bütün dünya tanıyır ki, o azərbaycanlı müğənnisidir. Amma siz burada filmə çəkəcəksiniz türk müğənnisi. Axı, hamı bilir ki, bu azərbaycanlıdır, türkdür. Amma mən sizə elə bir kandidatura deyim ki, o əsl ilə türk müğənnisinə də oxşuyur, həm də Emil Sayinə oxşuyur. Saçı da sarıdı, özü də sarıdı. Türklər adətən sarı olurlar. Dedim ki, onu necə tapaq, o vaxt konsert birliyi var idi, İldirim Qasımov. Bəli. Və ona zəng olundu. Və sizi tapdıq, siz gəldiniz. Və o qədər gözəl anlıb. Və o diski mən bir gün gətirəsidim. Allah hamd olsun, deyirəm, ayrı yerdən gəldim. Amma o disk məndə var, sizə verəcəm. O sizə qoy, yadigar olsun. Çox gözəl çəkir. İnşallah, mənə çox xoş olacaq. Amma orada bir məsələ vardı. Mən bir məsələdirsə açıqlayıb. Orada mən bir mahnı oxudum. O mahnı, mahnını demo. Demo versiyasını oxudum. Əyləşək söhbəti deyək, Tariyel müəllim. Bizim qonaq görüşəmizə buyurun. Xoş gəlmişsiniz bir daha. Deməli, orada mən Ayşəmi oxudum. Amma biz getdik səs yazma studiyasına. Orada demo versiya oxudum. Yəni, Moskvada yazdı, yoxsa Daşkənddə? Yox, Daşkənddə. İlk dəfədir ki, film üçün mən mahnı yazıram. Mən bilmədim ki, bunu təzdən, yəni bir dəfə yazırlar. Mənim üçün demo idi. Dedilər ki, artikulyator düz gəlsin deyə, siz sözlərə diqqət verin. Da başqa şey mənə demədilər. Mən də dedim, onsuz da ikinci dəfə oxuyacaq mahnını, daha qəşəng oxuyacaq. Mən həmin mənfi fonoqramın üstünə elə oxudum, elə belə oxudum, elə qarasını oxudum məsəl üçün. Nə gözəlsin, Ayşəm, nə qəşəksin, Ayşəm, səni bəndən, bəni səndən ayırdılar. Ayşəm, bana bak, bana bak. Bunu elə belə oxudum. Elə o cürdə filmdə onu istifadə etdilər. Ona təəssüf edirəm. Yox, niyə ki, hər şey yerindədir. Bütün dodaqlar da artikulasiya deyirlər. Onu da hamısı yerindədir. Elə bil, canlı oxuş, səqi deyirəm. Çox gözəldə. Mən heç doğrusu gözləmirdim bu sürprizi, elə gəlir-gəlməz bu sürprizlə qarşılaşdım ki, Tariyel müəllim dərhal açıqlasın 81-ci ilin film çəkilişini. Amma daha sonra yəqin ki, sürprizlər olacaq.
Yani siz bunu mən sual verəcəydiniz yoxsa? Verəcəyəm. Yox, bunu sual verəcəydim amma ki mənim nədənsə qonaqlarım mənim ürəyimi oxuyurlar. Bax gələn doğrudan qonaqlar gələndə mənim dünyamda əlbəttə ki mənim dünyamda, mənim qəlbimdə, mənim ürəyimdə olan qonaqlarımız hamısı mənim ürəyimi oxuyurlar. Tam səmimi deyirəm, bura gəlir gəlməz verəcəyim sualları demək olar ki müəyyən qismində cavab verirlər. Tarel müəllim, siz çox gözəl ailə başçısınız, çox gözəl atasınız. Mən sizin tərifinizi həmkarlarınızdan eşidirəm, tamaşaçılarınızdan eşidirəm, öz çevrəmdə olan dostlardan eşidirəm. Bu məni çox sevindirir və həmişə istəyirəm ki, bizim sənət camiyamızda sizin kimi insanların sayı həmişə çox olsun və artsın. Gənclər də sizə baxıb nəyisə öyrənsinlər. Çox sağ olun. Siz teatrdan əvvəl, yəni kinodan əvvəl, sənət aləmindən əvvəl nəsə belə idmanla bağlı sizin bir... olur mu əlaqəviz? Bəli. Mən istəyərdim, istəyirsiniz tamaşaçılarımız bunu eşitsinlər, görsünlər. Bəli, mən demək 56-cı ildə Axsafa rayonu Köçəskər kənd orta məktəbini bitirmişəm və Bakıya gəlib bədən tərbiyəsinin üstünə daxil olmuşam. Vay Allah, Yəni, mən bunu açıq istəmirdim, amma bu atamın təkidindən olub. Mən cılız uşaq idim. Mən 10-cu sinifi qutarmışdım, amma elə bilirdilər, 5-ci, 6-cı sinifdə oxuyuram. Hətta belə. Hətta mən demək bədən tərbiyəsinin üstündə oxuyanda benim müəllim var idi, rəhmətlik. O həmişə belə deyirdi, bu detsk sadı kim gətirib bura? Yəni, balaca uşağım arıq cılız belə. Amma sonra orada idmanla ki məşğul oldum, yaxşı bədənim də əmələ gəldi belə. Və sonra gördüm, çox yaraşıqlıdır bədən də, zədə dedim, yox, mən aktor olacam. Hə, yəni demək istəyirəm ki, indi ki Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru, millət vəkili professor Ağaca Nəbiyev mənim kurs yoldaşımdır. Bu saatda dostluq eləyir, yəni bir kursda oxumuşuq oyunu. Ay, nə gözəl, mən nə gözəl. Mən üçüncü kursa keçəndə çıxdım, getdim oradan. Teatrın üstünə gəldim. Tam bitirməzdi. Yox, İdman Akademiyasını. Amma hər halda idmanı sizə müsbət təsir oldu. Müsbət təsir oldu bədənim. Özünüz də yəni bir psixoloji baxımdan çox arxeyin oldunuz da, yəni artıq vücudun dəyişməsinə, yəni belə görkəmliyinə. Mən məsələ onu oxuyub qutarıb sonra da gedə bilərdim. Amma mən yarışa çıxdım Bakı birinciliyinə, güləşirdim mən. Güləşirdim klassik güləş üzrə. Elə birinci əyağımı xalçaya qoyan kimi suraxanlı bir oğlan var, götürdü yerə çıxdı məni. Və sonra dedim, yox, məndən güləşçi çıxmaz, elə incəsənət daha yaxşıdır, yəni. Bağışlayın. Mən, valla, belə, nəyəsə, olur da, soyuq dəyəmən əlamətləri həyəndə qalır, biraz da həyəcanlı olanda adam boğazı qısılır. Yox, həyəcanlı deyirəm, mən sadəcə istəyirəm ki, hansı sual verim mən Tariyel müəllimə ki, biraz o bir daha maraqlı açıqlamalar eləsin. Açıqlama ondan ibarət deyir ki, Tariyel müəllim, yəni siz misal var, deyir ki, bütün həyatınla bağlı açıq sandığı tökəy pambığı yox. Sadəcə, siz də bilirsiniz ki, bizim tamaşaçılara nə maraqlıdır. Yəni, onları, sizin haqqınızda onlar nəyi bilsələr daha maraqlı olar. Ona görə mən açıqlamanı dedim. Gözəl ailə başçısısınız və mən təqdir edirəm belə insanları, belə kişiləri. Həm aktor, həm ailə başçısı, həm kino aktor, həm də dostların çevrəsində. Həm də teatr aktor. Həm də teatr aktor, bəli, bəli, bəli. Yəni, dostların arasında, yəni, dostlarla da vaxt keçirmək, onlara vaxt sərf eləmək, bunlar hamısı gün ərzində, zaman ərzində adamın müəyyən bir enerjisini alır. Tüm bunların yanında teatra enerji, kinoya enerji, bunlar hamısı, məsələn, sizin üçün, necə deyək, o güc qaynağı hardan alınır, nədir o, cövhər deyək ki. Yəni, əsas odur ki, yəni, mənim 76 yaşım var, amma bunu heç kim verməyir və mən bu saatda çox qıvrağam. Ya, bu, yəqin mən o idmançı olmağımla əlaqədar olub biraz. Bir də nəsə... Bir 4 gün bundan qabaq Axstafada orta məktəbdə mənə görüş idi. Və orada fraqmentlər göstərilirdi və həmən o gəmidə fraqment göstərildi və siz oxuyursunuz. Sizdən sonra axı bir İnquşetiyadan bir qız vardı. O rəqs eləyir. Sonra o təşkilatdan gələn filarmoniyalarının mahnı və rəqs ensemblinlə bütün rəqqasələr oynayır orada. Və orada mən dava sağlam, əgər yadınızdadır. Bilirəm də, dava üçünlə qorxudan hara gedim bilmirəm. Qorxudan siz də qaçırsınız ora-bura. Və orada təhsil şöbəsinin müdürü var, Axstafanın. Fərhad müəllim deyir,
Deyirlər ki, bu taril heç qocalmır, elə cavan qalıb. Doğrudan elə bunların yanında cavan qalarsan da. Yəni demək istəyirəm ki, orada filmə baxır, görür qızlar, oynayanlar, qızlar, oynayanlar, oxuyanlar. Deyir, elə cavan qalar da. Yox, bu onunla deyil. Yani, belki onun sözünde həqiqət var. Belki de var. Belki de var. Vallahi, yani indi hər halda mən bilirsiniz ki, xarici ölkələrdə çox çəkilən aktör olmuşam. Hələ Sovet dövründə, hətta Almaniyada çəkilmişəm. Və orada yəqin həmişə o gözəl xanımlar zad olanda yəqin özümü istəmişəm məsələn onlara tay. Evdə eşidirlər, baxırlar. Eşitsinlər, yox, burada qorxulu heç nə yoxdur. Qorxulu heç, baxın ha. Evdə eşidirlər, bax xanım, xahiş edirəm sizdən. Qardaşıma söz deməyə sizə. Yəni, mən çalışmışam, həmişə özümü cavan göstərim və belə də gedir. Ona görə mən hesab belə. Deməli, o həqiqi anlam, həqiqi bir şeydir ki, adam istəyir özünü hər zaman gənc saxlasın, gənc görsənsin. Yəni, onun bir mənası var yəni. Var. Yoxsa o qismətdir, taleydir. Yox, yox, məncə mən elədiyim düzdür. Amma haqlısınız, haqlısınız. Doğrudan, mən bir müddət sənətimdən də geri qaçmaq istəyəndə qapıldım, deyək ki, hə, qapıldım müəyyən bir söz söhbətdə. Ayşə, onda Ayşə ayrı ki, indi maşallah cavan qız olmuşuz. Qardaş, indi istəyirəm biraz yaşa dolum, saçımı hətta artdım birə yaşa dolmaq, sıfatı yoxdur. Yox, həqiqətən elədir. İnsan gərək şey olmasın, hər şeydən ötəri qısılmasın. Əlbəttə, həyat mübarizədir. Həyatın müəyyən bir dinamikası var. Dinamikası var, onunla ayaqlaşmaq lazımdır. Bəli, həyatın o cərəyanını yaşamaq lazımdır. Həyatda, həyatımızda, dünyamızda olan o gözəl informasiyaları özümləşdirib də başqa insanlara təlqin etmək lazımdır. Əlbəttə. Gözəl informasiyalarda, dedikodu yox, qeybət yox. Tarif müəllim, son çəkildiyiniz film filan son illərdə? Yəni, son dəndə dövlət ya bu seriallar var, o. Fərqi yoxdur, yəni çəkilişiniz sizin nə vaxt olur? Mənim axırıncı filmim Doğma Sahillər filmidir. Çox gözəl filmdir, yəni orada bilirsiniz ki, İranla Azərbaycan sərhəddində iki polkovniklər görüşür. Sovet polkovnikini mən oynurdum, İran polkovniki Rasim Balayev oynurdu. Aynə gözəl. Yəni, o çox gözəl film. Yəni, Sovet dövrünün ən axırıncı, həm ümumiyyətlə Azərbaycan filmin axırıncı filmidir o. O ilə də sonra hakimiyyət də onun qarışdı. Bəli, müstəqillik gəldi, çox şükür. Amma maraqlı, film artıq çıxıb da çox gözəl. Yox, film... Hələ çəkilir? Yox, film 89-cu ildə çəkilir. Nə adlanır o film? Doğma Sahillər. Doğma Sahillər. Polkovnik Nəsibov oğlum mənim. Ayıb olsun mənə, ayıb olsun. Yox, onu tez-tez göstərirlər. Çünki çox gözəl filmdir. İranla bizim sərhəddə olan əhvalatdır ki, o vaxt belə. O mərhum General Nəsirov var idi bizdə. Mən onun prototipini oynayıram. Polkovnik Nəsibov. Çünki Sovet dövründə yaşayan adamın familiyasından kino çəkmək olmazdı. Ona görə onu dəyişdirdilər, Nəsirovu Nəsibov elədilər. Yəni, mən Nəsibov. Hətta onu da deyim ki, mən orada... Belə şeylər çox olur, yəni olurdu. Hətta orada mən belə bığım var, belə bığım. Sonra elə ki, film hazır oldu. Azərbaycan Film Kino Studiyasında direktor otağı vardı. Orada filmləri göstərirlər, yəni prosmotor olur, yəni baxış olur. Orada göstərəndə General Lilim var idi, o filmin məsləhətçisi idi, baş məsləhətçisi. Sonra o orada qayıtdı, dedi ki, film çox gözəldi, dedi və o polkovnik Nəsibov, siz bunu hansı kastdan gətirir, tapısınız ki, belə də, yəni və orada dedilər ki, yəni rejissor dedi ki, bəs sizin yanınızda oturub. Mən də generalın yanında oturmuşdum, baxırdım. Amma da artıq bığım yox idi mənə. Amma tanımır ki, bu kimdir? Yox, tanımadı ki, o mənəm. Qayıtdıb, mənə baxdı belə, dedi ki, absolutno nipaxoş. Çünki bığ dəyişmişdir. Həm bığ, həm də qrim də özü dəyişmişdir. Və qayıtdı, dedi ki, yəqin, Rusça dedi, yəqin siz hərbi xidmətdə çox gözəl, yəni, paslışnı bu ofisərim də belə. Dedim ki, mən ümumiyyətlə hərbi olmamışam. Dedi, bəs sən nəcə belə, çox dəqiq oynuyorsun belə, çünki biz Naxçıvanda çəkmişik o yeri, o sərhədə, Cuxba tərəfdə. Və orada hər gün səhər saat 10-da mən gəlirdim o rəisin kabinetinə, otururdum, axşam saat 5-ə, gün orta onlarla çörək yiyirdim və orada görürdüm o rəis, çünki Nəsirov, Mustafa Nəsirov vaxtı ilə
Həmən o sərhəd qoşunlarının rəisi olanda orada olub. Həmən kabinetdə. Həmən o məkan, həmən o kabinet. Bu havanı almaq istədim. Ay sağ ol. Və orada da düz çıxıb hamısı. O stilistikaya uyğun özümləşdirmək istədim özünüzü. Mən elə ona diqqət verirəm. Aha, sonra. Yəni çox dəqiq. Yəni orada Jukov idi o, polkovnik. Yəni o kimlə necə rəftar edirdi, kimə qışqırırdı və ya kimlə necə danışırdı? Mən onların hamısını götürürdüm və filmdə də çox yaxşı alınıb. Yəni mənim demək olar ki ən uğurlu rollarımdan biridir. Düzdür, mən ən uğurlu rollarımı Özbəkistan, Tacikistan, Türkmenistan'da oynamışam. Mos filmdə oynamışam. Amma Azərbaycan filmdə mənim demək olar ki ən böyük rolumdur, yəni ən baş. Mən düzdür, ilk dəfə Liftçi qız filmindən. Bəli. Xuraman Qasımova ilə ikimiz oynamışıq. Ay, hissədirdim Təlil mənim sizin əlinizdə mən. İki niyə qız istəmir? Ay Allah ya. O qızı biz yəni Liftçi qızı biz çox istəyirdik. Hər dəfə də onun üçün məyus olurduq və Təlil mənim də qınaq obyektinə çevirdik biz. Demək, Xuraman xanımın 50 illik yubileyidir Dumkinoda. Xuraman xanım burada mən öpürəm bu canlı. Biz də salamlayırıq onu gözəl. Gözəl xanıma həmçinin. Hə. Və orada da deməli Xuraman xanım dedi ki, tərəkə şəkil çəkdirək. Dumkinoda da 50 illik idi, belə şirniyyat stolu idi. Belə Rüstəm İbrahimbəyov da baxır bizə. Bəlkə ki, Rüstəm müəllim, siz bilirsiniz də Taril məni bəyənməmişdi. Canım, ay Allah. O da qayıtdı, dedi ki, mən Taril müəllimin zövqünə şübhə eləyirəm. Mən dedim ki, Rüstəm müəllim, niyə? Siz belə gözəl xanımı bəyənməmişsiniz, yəni sevməmişsiniz. Deyirəm, Rüstəm müəllim, o vaxt kifir qız idi, qara püspüsü arıq şey idi. Amma indi gözəldir Xuraman. Elə deyim, həmişə gözəl. Gördüm axı, özü də bilir, Xuraman özü də bilir. Həmişə gözəl yol, həmişə. Yox, onda arıq qızdır. Lifçi qız da baxın da. Mən yaraşıqlı, gözəl oğlanam, orada da kifir qızdır da. Bax, kifir. İndi onu görün, necə dünya gözəlidir. İndi o gözəllikdə keçib mən əlbəttə, hə, o gözəllikdə keçib. Nə gözəl. Biz nə xoşuma gəldi mən, Taril müəllim. Deməli, indi o söhbətə yenə qayıdacağıq. Mən çox sevirəm o aktyorları ki, oynadığı obrazlara görə, tutaqım ki, valla deməli ilk öncə belə bir ifadə gəlir ki, tutaqım bir sərsəm insanın rolunu oynamaq üçün o mütləq getməlidir. Bir də ki, o, belə, orada baxmalıdır o xəstələrə, o şuurdan, ağıldan kəsad olan xəstələrə, onlar necə olurlar o rolü oynamaq üçün və yaxud da ki, bir, nə bilim, bir başqa bir canını gedirlər, bir, harsa bir, zindana baxırlar, görürlər ki, bu belə canilər özləri necə aparırlar, xüsusiyyətləri, xasiyyətləri necə olur. Yəni sonra o obrazı yaratmaq Yaradın. Və yaşatmaq üçün. Baxın, bu yaxşı alınır, yəni təcrübəni görmək, yəni bu mənzərələri seyr etməkdən sonra ki, filmdəki rol yaxşı alınır, yoxsa elə aktor o qədər belə wunderkind olmalıdır ki, yuxuda görəcək ki, filan mən obrazı yaradıram, bu tipajı yaradıram, bu əli olmalıdır. Sizcə, onun müsbətləri var mı? Əlbəttə, bu birinci variant daha doğrusudur. O, nə qədər wunderkind olsa, o onu, o dəlinin hərəkətlərini görməsə, elə özündən hoqqa çıxarda bilməz. Çıxartsa da yabancı görünəcək, yanlış olacaq. Bəli. Amma onu görür, necə ki, mən gördüm o hərbini çox dəqiq oynuyordum. Yəni, General Leylin dedi ki, çox dəqiqdir. Mən elə bildim, deyir, bu əsl ofisərdir. Görürsünüz necə? Zabitdir. Çox xoş, çox xoş. Bəli, mənim əzizlərim, indi mən növbəti qonağımızı dəvət eləmək istəyirəm. Əlbəttə ki, biz onu həmişə ekranlarda görəndə canlı ifa ilə görürük və özünün ifa tərzindəki maraqlı səs çalarları ilə görürük və cürbəcür belə xırdalıqlarla görürük və hər zaman da deyirik ki, bu adamın öz kreativ düşüncələri var maniyə görə, öz fəlsəfəsi var, öz dünyası var. Əlbəttə ki, mənim dünyamda sanki və sanki öz dünyası olanların haqqında, maraqlı dünyası olanların haqqında bir söhbət edir. Taril müəllim, biz qonağımızı dəvət eləyək. Çox, çox gözəl bir insan, böyük ürəyə sahib olan, gözəl, nə bilim, diapazondakı maşallah, aşır-daşır. Dəvət eləyək. Eləyin görək kimdir. Ay, maşallah. Mən hamımızın çox sevdiyimiz və hörmət etdiyim bir sənətkar dostum bura dəvət etmək istəyirəm. Bəli, Azərbaycanımızın əməkdar artisti, xalqımızın gözəl sənətkarı Aygün xanım bəylər gəlir, dəvət edirəm. Çok teşekkürler.
Hoş gelin, sefalar getirmişsin azizim. Hoş gördük sizleri, hürmetli konağımızı da. Çok çok teşekkürler davetiniz için. Sonsuz minnettarlıklar ve siz mən hayatta, elə mənim dünyam olmuşsunuz belki de. Size kızlar. Can, can, can. Sizin yüreğinize, sənətinize, özünüze, güzelliğinize. Canım çok teşekkürler, çok teşekkürler. Nisa Qasımova Azerbaycan'ın en güzellerinin güzellerinden. Ya bir şey, benden danışmıyor. Ay Güncan. Thank you.
Səsimə qüvvət, ürəyimə qüvvət. Allah sənə uzun ömür versin. Ay maşallah, ay maşallah. Aygün xanım, gedir əyləşək. Bu götürüb mənə mikrofon verir ki, oxu. Mən necə oxumağı kəsim başlayayım ki, salam verir ki, mən də oxuyuram. Taril müəllim, bax, bizim Aygünümüz. Hər ikinizi xoş gördük. Bir daha xoş gəlib, səfalar getirmişsiniz. Mənim əzizlərim, biz mənim dünyamda verilişindəyik. Mənim dünyam kəliməsi, mənim dünyam ifadəsi, mənim dünyam anlamı o qədər mənim üçün dəyərlidir ki, mən günü-gündən görürəm ki, mənim dünyam verilişində qəlbimə, dünyama çox yaxın olan insanlarla görüşürəm və Allah nəsib eləsin ki, biz tamaşaçıların qarşısında üzü qara çıxmayaq, üzümüzün ağlığı da sizin sayənizdədir. Aygün xanım, necə sən nə var, nə yox? Oxudun, tək edəməz olmadın ki. Olmazsan, yox. Və bir şey deyim, bu tamaşaçılar çox həssasdılar. Sonra bir də elə başa düşərlər ki, Aygün xanımla biz küsülüyük, yəni görüşmədik. Biz efirdən qıraqda görüşmüşük biz. Elə bilər tamaşaçılar ki, görüşmədik. Elə bilər. Aygün xanım mənim ən çox sevdiyim müğənnilərdən biridir. O içəri girəndə, açığı deyirəm, elə bildim, görüşəcəksiniz, gəlib oturacaq, mən sizdən xahiş eləyəcəkdim ki, qoy Aygün xanım tut ağacını oxusun. Yəni, mənim ən çox... Burada! Oradan birbaşa oxudum. Elektrik gəlib də görsünüz. Burada hər kəs, mənim dünyamda hər kəs ürəkləri oxuyur. Tam sən bilirəm. Bayaq deyirəm Taril müəllimə ki, gələn qonaqlarımıza burada ilkin sualdan sonra növbəti sualım olacaq. Ki, onu əyləşəndə, qonaq görüşəsində o sualı verim. Artıq o suala buradaca cavab verir. Yəni, ansambr bizim yanında o suallara özü cavab verir. Və artıq mən o sual çıxır iqtisara, gedir iqtisara. Həqiqədən, elədir. Çünki Aygün xanımın bütün manları sevimlidir, o aydın. Bir dəfə də Ulu Öndərimizin anım günüydü, filarmoniyada. Orada ona həsr olunmuş bir mahnı oxudu ki, o dünyada yoxdur, inanın mənə. O qədər gözdür. Özü də deyəsən, Rus çoxdur, yoxsa... Elək, bəli. Deyəsən, Rus çoxdur. O qədər gözəl mahnidir, ilahi. O Kamalındır da, bəstəsi. Çox gözəldir. Osa dedim ki, tut ağacını xahiş edəcəm, sonra indi onu oxuyar belə. Biz keçən həftələrdə Aygün xanım Səmədzadə çox sağ olsun təşrif buyurmuşdu. Bilirsiniz ki, mən onun bəstələrinin vurğunuyam. Yəni, az mahnılarından oxusam da. Amma təbii ki, hələ Allah ömür versə oxuyacaq. Orada biz Aygün xanımı da yad elədik, onun gözəl ifasını burada qeyd elədik. Yəni, məxsusi o mahnıların gözəl ifaçısı olduğunu qeyd elədik. Aktorluq, ümumiyyətlə, müğənnilik, ümumiyyətlə, sənət bir insanı olmaq həm asandı, həm də çətindir. Əgər fitri istedadın varsa, o çox asandı. Sən hər gün, hər an, hər saat, bayaq mən hər saatin, hər günün hökmündən balaca bir anons kimi danışdım. Doğrudan da hər gün, hər saatin bir hökmü var. Olurmu ki, bir aktor kimi sizə sual verək, olurmu ki, məsəl üçün, bir tutaqım ki, piyəsə, bir əsərə, baş rolda mı, ya başqa bir rollərdə siz artıq hazırlıqlar keçirsiniz. Amma məşqdə bir bambaşqa aktor və sonra isə səhnədə artıq o təkmilləşirmi, ya bir az daha da yığcamlaşırmı aktorluq fəaliyyəti? Belə bir şeylər olurmu? Olur, əlbəttə. Yəni, əvvələ məşq vaxtı tamam ayrı şeydir. Amma onu deyim ki, siz deyəni, hətta səhnədə baxmayaraq ki, bir gün bunu oynamışıq, sabah da oynayırıq, bugün, sabahki bugünkünə bənzəmir. Orada ayrı nəsə əmələ gəlir. O, səndən asılı olmayan. Artıq sən obraza o qədər girmişsən ki, o qədər o obrazı özününki eləmişsən ki, sən öz xarakterlərindən də gələn şeylər olur orada. Amma intihası, yəni obraza uyğun olmalıdır bu. Bəli, hər gün yeni bir şey ştirix olur. Məsələn, Allah rəhmət eləsin Nəsibə xanım, görürsünüz, piyes yazılırdı ona, rol yazılırdı, amma o özü yenidən bir rol yaradırdı, ayrı bir rol. Mikrofonu danış, Aygün xanım. Buyurun, Aygün xanım. Bax, sən, buyurun, mikrofonu yaxın. Razıyam, tam, Tariyə mənim düzdür, hətta konsertində, eyni şeydir, həmən şeydir. Konsertdə də bir mahnının, misal üçün, ilk ifası, mükəmməl, gözəl, ifa tutdu, mahnı tutdu, tamaşaçı qəbul elədi, alqışladı, şənliklərə, konsertlərə, sırf o mahnıya görə dəvət elədi, adam dayanmır yerində. Gələcək bir zamanda deyir ki, yox, mən bunu artıq polis fonoqramı yox, mən bunu oxuyacam canlı-canlı.
Her dəfə canlı oxuyanda, yəni Aygün xanımın şəxsində də bunu demək istəyirəm. Hər dəfə canlı ifa bambaşqalaşır. Təbii ki, bu mahnının ürəyə yatımlığındandır, yoxsa Aygün xanım elə ürəyi belədir. Nə oxusa belə oxuyar. Bax, iki paradoks var da. Eynilik var, eyni zamanda paradoks var. Bu ürəyindəndir. Təbii ki, bu ruhlar eyni hissiyatdadılar. Ona görə də mələ gəlir. Mən bir şey tamamlayırlar. Yəni Aygün xanım, Aygün xanım ilk dəfə tut ağacını oxuyanda, indi bugün oxuyanda tamam fərqlidir. Daha gözəl. Nəsə yeni nəfəs verib, yeni zəngülələrdir, nədir? Yox, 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 gözəlliyi o zaman da var. Daha sizin ilk oxuşunu. Gözəlliyi, gözəlliyi o zaman da var. Sadəcə, qəribə bir şeydir ki, o sivilləşmə, təkmilləşmə, artım, inkişaf ki var hər günümüzdə, gündəmimizdə. O cərəyan, inkişaf cərəyanı fərdlərə də təsir göstərir. Mən ona görə dedim ki, zamanın, cərəyanın hökmü hər halda var. Yəni ki, artıq insanın özündə də bu təlqin olunur ki, mən onu belə oxudum. Bugün mənim ürəyim başqa şey istəyir. Heç mən istəsəm də əvvəlki kimi oxuya bilmərəm. Çünki o ruhda insan olmur. O ruhun başqa abı-havası olur. Məsələ, 20 yaşında başqa ruhda, başqa abı-havada olur. Məsəl üçün də onu oxuyanda 22 yaşım vardı. İndi, məsələn... Sanki dün oxumursam bu mahnısan, elə bir gələm. Mənim yanımda da ilk oxumuşam. Həm də bilirsiniz, artıq o qədər sərbəst olur adam ki, artıq da, məsələn, birinci, ikinci, üçüncü dəfə oxuyanda hələ həyəcanlısan, necə alınacaq, tamaşaçı necə qəbul. Artıq o sənindir. Artıq onun özünü belə yükləmişsən özü və bizdə Yusuf Vəlif var idi, Allah rəhmət eləsin, o Qılıç Qurbanın Temurləngə oynayan aktör. Məsələn, bizə ilk dəfə çitqəyə ki, oxunuşa ki, başlayırdıq, rolları paylanmışdılar, rolu alan kimi alırdı, qordu, otururdu üstündə. Buyur. Deyirdi, Hüsnü müəllim, sən rol belə. Deyir, mən rolu canını aldım. O tabi olacaq mənə. Ağzı nədir o mənim? Psixoloji baxımından buna vərdiş eləyib. Ona vərdiş eləyib. Özümləşdirmək üçün bir taktikadır da bu. Hə, bir taktika, bir metoddur da. Sən mahnıları qoymuşsan, oturmuşsan mahnıları üstündə ki, bu sən mahnı sənəki olsun. Gecə gündüz olaraq qucaqlayıb atırmışam. Görsən, biri mahnıları qucaqlayıb oturur, biri mahnıları qoyur altına oturur mahnı üstündə. Yəni, o özündəki o... Taril mənəm, bax, aktor çıxır səhnəyə, məsələn, tutaqım ki, gəlirlər teatra, teatra baxırlar və başrollərdə oynayan aktorların artıq ki, səhnədəki rolünün məqamı gəlir. Aktor çıxır səhnəyə, təbii ki, sənət sevərlər, təbii ki, aktoru sevərlər, başlayır alqışlamağa. O alqışlara, yəni tipaş kimi, aktor kimi deyil, tip kimi, tutaqım bir parçaqda oynuyorsunuz, bir həkim rolu. O tipaj kimi, o aktorun reaksiyası olmalıdır ya, olmalı deyil. Alqışlara? Bəli, bəli. Yox, orada nə qədər alqışlar getsə də, aktor artıq obrazı necə yaradıbsa, elə də getməlidir. Daha o tamaşaçının əlinə baxıb, özündən çıxmamalıdır. Heç zərə qədər, gözdən qaşdan da olsa. Yox, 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 yox. Mən o hissiyatı bilirəm, o barədə bilirəm. Yox, yox, qətiyyəm, maşallah, o qədər alqışlıyor. Sizi də o qədər alqışlayıb. Çox gözəl enerji gəlir, o tamaşaçılıq daha ruh verir. Daha artıq. Obrazı necə var? Mən düşünürəm ki, müğənni ilə aktorda biraz fərq var. Müğənni üçün alqışlar gələndə artıq tamaşaçı reaksiya verir. Mahnını artıq başlayana qədər... Sizə də düşünür, bu da ola bilər. Yox, misal üçün, mən gəyərəm oxumağa, tutaqım tamaşaçılar alqışlayır, tutaqım bir lirik mahnı oxuyuram, alqışlayır. Mən inanıram ki, o mahnı, o ifa bəyənilib deyə onlar alqışlayırlar və mənə belə dəhşikənliyə mələ gəlir. Tutaqım ki, mən məşqlərdə bir başqa cür oxumuşdum, amma artıq canlı-canlı ünsiyyətdə bir bambaşqa bir emosiya gəlir sənə və o emosiyalı cəmaata bildirirsən. Amma aktorlarda başqa olur, o roldan çıxa bilməzlər. Amma nurdan çıxa bilməz. Roldan, onu demək istəyirəm, Aygün xanım. O necə olar, bana gəl. Yadından çıxa. Bizim qonşumuz var dedi, var ki, olan şeydən danışdı. Olmayıb, o belə şey olmayıb. Yəni ki, bana gəlmirsən bura, mən sənə deyirəm ki, Aygün bay, sən bizim canımız ciyərimizsən də, nə oxuyarsan? Əş, Aygündə belə xasiyyət var axı. Tutaqım ki, məsələn, gəlib bura bir repertuarına, bir dən yolda fikrini dəyişdi. Yox, mən oxuyacaq tutaqacıyı. Olub belə şey. Amma görürsən, bax görürsən. Yaxınlaşa, yaxınlaşa, auditoriya, camaata, tamaşıçıya verilirsə, bir də görürsən, mahnı değişir. Hissiyat değişilir. Gələndə başqa hissiyat. Nə gözəl, nə gözəl, nə gözəl. Nə gəlliklər var, ümumiyyətlə? T
Təzə mahnılar var, yoxsa yoxdur? Biraz elə konsertə yeni hazırlaşmaq istəyirik. Aha, yeni inşallah. Proyektlər istəyirik, işləyək. İnşallah bu... İnşallah. İnşallah. Davam eləyəcəyik. İndi onlara hazırlaşırıq. Aha. Var sizdə yenilikler? Bizdə belədir ki... Hələ söhbət davam edəcəyik, ona görə hələ yenilikler sorsaq sonra keçəcəyəm. Mənim teatrda axırıncı rolüm Sabah Öbüşsün saat 7'də bizim teatrda Sarı Köynələ Valihin nağlıdır. Orada mən prokuror oynayıram. Yaxşı roldu özdə. Yəni odur. Sonra indi bu ilin repertuara artıq tutarım. Amma gələn ilin repertuarında varam. Yəni oynayacağım böyle. Yaxşı rol. Usanmırsınız, yorulmursunuz. Heç vaxt demirsiniz. Mən şəxsən bana demişim, nə qədər oxumaq olaraq. Olub, doğrudan olub məndə. Amma sizdə olmur belə şey. Yox, bizdə əksinə hər roldan rola adam istəyir ki, birini də yaxşı oynasın. Birini də yaxşı. Onda siz həmişə cavan qalacaqsınız. Qocala qocala gedəcəm. Maşallah, siz də günü günü. Mən... Bəli, mənim əzizlərim, mənim dünyamdır artıq yenə də mənim dəyərli istəkləziz qonaqlarımla bərabər. Mənim qonaqlarım deyil, əsasında onlar sizin qonaqlarınızdır. Mənim dünyamda sadəcə və sadəcə öz dünyaları ilə bölüşürük, paylaşırıq burada. Aygün xanım, mən bayaq keçdim orada biraz güzgüyə baxmağa, gördüm burada sənin nəsə belə məşq belə vari bir şeylər gəldi. Ona sonra keçəcəyik, hə? Səhv eləmirəm isə, yoxsa uşaqlar da belə çalır özləri üçün məşq edirlər. Nəsə var da planda. Onda gözləyir Aygün xanım bizə bir burada bir sürpriz edəcək, bir mahnı oxuyacaq. Təyim əlim, mən istəyirəm ki, keçək biraz sizin ötən illərə. Uşaqlıq illərində. Dəcəl olmuşsunuz, yoxsa sakit olmuşsunuz? Baxmayaraq ki, cəviz olmuşsunuz, kəlimsiz, belə amma indi maşallah belə. Gözəl. Dəcəl olmuşam, davakar olmuşam. Hətta. Baxmayaraq ki, cəviz uşaq idim. Aha. Biraz atama arxalanırdım, atam kolxoz sədri idi. O vaxtın kolxoz sədri idi. Kolxoz sədri idi, əlbəttə ki, dəcəl olmuşam, hamın döyməlidir. Hörmət ama, heç gündə əl qaldırmıyordu da ona görə. Yəni, demək istəyirəm, dəcəl olmuşum bəli. Amma nə gözəl bir şeymiş də atanı dayara bilmək. Amma mən bir şey deyim, fərqi yoxdur. Ata qalxıl səbri olsun, bəlim olsun, sıradan bir insan fəhri olsun. Evlatlar doğrudan hər zaman valideynlərə güvənçisi duyanda çox qəşəng olur, çox yaxşı olur. Məktəbi bitirdiniz, ali təhsiliniz oldu sizin ilk ali təhsil idman. Amma hansı siz bölgələrimizdə işləmişsiniz bu teatrlarda deyəsən, başqa teatrlarda? Düzdür, hə, düzdür. Yəni, deməli, 60, hələ 63-cü ildə, mən 3-cü kursda olanda, Amalia xanım bizim gözəl aktrisimiz, xalq artistimiz, 1-ci kursda olanda Tofiq Kazımov, biz diplom tamaşası vardı, Ramiz Əliyev vardı, o rejissorluq fakültəsini qutarmalı idi və o diplom işini Romeo Juliette ilə verirdi və mən Romeo, Amalia xanım Juliette belə oynadı. O vaxtda Tofiq Kazımov bizim Akademik Dram Teatrı yeni baş rejissor təyin olmuşdu, həm də İnstitutda kafedrə müdürlüyü və ikimizi də dəvət elədi. Demək, Amalia xanım gəldi Əli Zeynalovla, sən həmişə mənimlə sən oynadın, Nargilə. Mən Antoni Kleopatra'da Demetri oynadım. Və orada bir il işləmişdim, bizim teatrdan, indiki, yəni Gəştəmaşaşıqa teatrdan Lütfü Məhmədə dramaya keçdi. Və orada Lütfü Məllimin bütün rolları, orada hamısı sevgi və qəhrəmanlıq planında onun rolları idi. O boş qaldığı üçün mənə 10 manat artıq maaşa Gəştəmaşaşıqa teatrına dəvət elədilər. Mən də 10 manata allandım, getdim ona. Bu sizin şeydir, sən demə. Hə, də, humasib belə. Sonra orada... Humasib belə vaxt. Hə, işlədim, 2 il idi işləyirdim. Bu vaxt, deməli, ev yox idi, artıq evlənmişdim. Ev yoxdur, ev kirəsi verə bilmirdim. O vaxt cəmsi 40 manat maaş alırdıq biz. 40 manat. Siz yaxşı alırdınız. 65 manat, belə. Mən 4 manat alırdım. Gördüm çətinlik çəkirəm. Bu vaxt, deməli, Naxçıvanla... Zərəş xanım, bizim çox dəyərli, gözəl, həmzə, bəli, onun oğlu Nizami ilə mən institut illərində dostluq eləyirdim. O gördü ki, mən çətinlik çəkirəm, dedi ki, mən papam, papa deyir atasına, deyir, mən papam teatrın direktordur. Mən ona demişəm ki, mənim bir dostum var, rayonundandır, indi çətinlik çəkir. O da dedi ki, papam gəlsin,
Ona üç otaqlı mənzil də verək, yaxşı maaş da verək, laf yuxarı maaş. Mən də getdim Naxçıvana. Nə gözəl. Getdim 6 ay işləmişdim ki, özdə yaxşı hörmət qazanmışdım, baş rolları oynurdum, tamaşaçı axırdı belə. Bu vaxt 67-ci ildə İravanda Azərbaycan Dövlət Dram Teatrı yaranmaq ideyası yarandı və məni ora balaşı oynamağı dəvət elədi. Çünki ora bir kurs gəlmişdi. O kursa Cəhər Cabarın əsərdə, yəni ki, Cəhər Cabarın da Sevildə balaşı oynama dəvət elədi. Halbuki bir kurs göndərmişdilər. Bizim teatr ünusunun axırıncı, dördüncü kursunu ora göndərmişdilər və bunlar da Sevil tamaşasını sən demə diplom işi kimi hazırlayırlarmış. Və oyunla da gedib orada aşmalı idilər. Və Ramiz Məlikov balaşı yəni məşq edirmiş, hazırlayırmış. Və Sevil oynamaq üçün Gəncədən Nisar Zayeva adlı bir aktrisini dəvət edilir. İndi Mingəçevirdə əməkdar artistdir. Onu dəvət və Ramizlə bu düz gəlmir. Yəni Ramiz cavan uşaqdır, amma Nisar artıq yaşlı qadın kimidir belə. Ona görə məni dəvət elədilər və balaşı mən oynadım açılışda. Yəni çünki biz İnusta da Rəhməti Şahmar Ələkbərov və mən ikimiz balaş kün məşq edirdik və dövlət imtihanında Şahmar oynadı balaşı. Amma mən balaşın sözlərini artıq bilirdim yəni. Yəni məsələn ona görə yəni orada. Sonra mən qayıtdım gəldim artıq yenə öz teatrımıza, teatrda işləyən vaxtı bu vaxt mən Qazaq tərəfindən, Qazaqda dövlət dram teatrı artıq bağlamaq lazım idi, yəni fəaliyyəti yox idi. Polat Bülbüloğlu vaxt mədəniyyət naziri idi, çağırdı məni ki, sən Qazaqlısan və Əlqismət Lalayevdə şöbə müdürüdür. Sizi göndərirəm ona, sən Qazaqlı kimi, bu da nazirliyin işçisi kimi də şöbə müdürüdür. Və o teatrı bağlamaq lazımdır. Biz gəldik ora və gedik başçının yanına. Əsəd olur ki, o vaxt başçı idi və məlum oldu ki, biz teatrı bağlamağa gəlmişik. Əsəd Oğuzov dedi ki, mən bir şey demirəm, madəm 4 ildir fəaliyyət göstərmirsə, havaya dövlətdən maaş alırlarsa, bağlamaq lazımdır. Amma mənim sözüm Taril Qasımovadır. O nə əcəb gəlir? Əlqismət Lalayev də dedi ki, o da qazaqlı kimi axta qol çəkəcək də, yəni ki, həqiqətən özdə, yəni belə də, yəni aktor kimi, mən artıq xalq artist idim. Qayıtdı ki, yaxşı, mən razı. İndi gəlin belə danışaq. Qazaq mahalından bugünə qədər aktor adında adam yoxdur. İlk aktorumuzdur və xalq artistidir. Və gələcək nəsillərə deyiləcək ki, Qazaqda teatr var idi. Bir dənə də aktor yaranmışdı Qazaqda. O gəldi bu teatrı bağladı getdi. Səhər gənclər necə baxacaq? Dedim ki, pis baxacaq, amma bu mənim təqsirim deyil ki. Dedim ki, sonra təqsirim olar. Və götürdü hökumət telefonundan birbaşa Polat Bülbüloğluna ki, biz Taril ilə danışdıq, hiç mənə danışmıyor. Danışdıq, o qalıb işləyəcək və teatr bağlamıq. O da deyir, bəyə razısa gəlsin əmrini verim. Və mən getdim Qazaqda. Danışıq qaldı. Qatı, yəni danışıq olmadı. Avtomatik sürətdə teatr qaldı, Taril mənim burada işləməli oldu və bəli. Və yaxşı ki, yəni o teatr qaldı. Və bu gündə o teatr işləyir. Mən sonra bir il artıq teatr yoluna qoydum, gəldim yenə öz teatrımıza. Bu vaxt Dağıstanda teatr yaranması məsələsi qalxdı və artıq mən təcrübəli bir... Təcrübəli sən gedəkdim, ayağını vurma olur, hə? Polat Bülbüloğlu yenə məni göndərdi, dedi, gedirsən orada o teatr. Mən baş rejissor kimi göndərdilər. Və orada başladım məşq eləməyə, sonra elə deməyə, oraya getdim, yanvarın neçəsi, aprelin birində məni teatrə direktor bədii rəhbər qoydular, iki vəzifə. Və orada quruluş verdiyim tamaşı ilə gəl qonum olaq tamaşasını açdıq o teatrı. Teatr bu gündə işləyir. Nə gözəl, nə gözəl, nə gözəl. Allah canımızı sağ olsun. Var olasınız. Evlatlar neçə vət var? Evlatlar yaxşıdır. Bir qız bir oğlandır. Oğlum künüstü dədə. Azərbaycan film nəticəm var. Ay maşallah. Burada bir güzel bir musiki gelsin yakışır. Neticeniz var, bana netice var. Bir güzel musiki gelsin, neticeler çünkü buraya bağlı. Bir sade oynayak. Ay bir rəqs havası gelsin. Ah lan. Bəli, bəli. Thank you.
gözəl. Evlatlardan söhbət düşəndə mənim doğrudan ürəyim açdır. Mən uşaqları, evlatları çox sevirəm, çox əzizləyirəm. Kiminlə asılı olmayaraq, qonşu olsun, qohum olsun, özüm olum, sənət dostlarımın evlatları olsun. Evlad adı, nəvə adı, nəticə adı gələndə mən çox sevirəm. Mən arzu edirəm ki, inşallah, nəvələrindən, nəticələrində toyun görəsiniz və bizi dəvət edəsiniz. Çox yaşamaq istəyirəyə, çox yaşamaq istəyirəyə bu adı bizdə. Mən onu deyim ki, anam eşidən kimi ki, axı kötücədir də, dedə bala, daha ölsəm də uf deyibərəm, deyirəm, niyə ana? Çünki kötücəmi gördüm və yerim cənnətdikdir. İndi mən dedim, hamı sən dayan, bu kötücə bir özünə gəlsin, onu yaxşı bax, sonra gedərsən. Allah, can sağlığı versin, Allah sağlığa. Aygüncan, sənin qızın var, bir qızın var, Allah saxlasın. Mikrofona zəhmət olması yaxından, Allah onu versin. Həm müğənni, həm ana, həm belə o deyiləri işgüzar bir müğənni kimi. Ana paltarlar ilə. Belə də, hə? Sən olayını da paltarmı? Nə üçün? Yox, çox çətin bir şeydir. Həm üçü birində gəlir dava paltarlarını, silahı da cibi bizə. Kapınız uşaqdır. Xeyr, uşaqdır. Sözə baxandır. Ola bir tema da danışmayalı, oxuyor. Özüm bir iki dənə oxumasan oğlum. İnşallah Allah qismət olar. Tələbə, biz gitdik oxumağa, siz qulaq asın. Çox sağ olun. Həmişə sizə tamaşa edirlər, indi siz tamaşaçı olun, xayiş edirəm. Hə, Aygüncan. İcazə edərsiniz, mən bir... Gəlir, gəlir. O bir şey mi? Onu verin mənə. Teşəkkür edirəm, sağ olun. Bir sənət dostumuzun ifasında musiqi. Musiqiyə elə vuruldum ki, İsəxam, dedim, Elnur Məmmədov mən çox gözəl dostumdur, əz qardaşımdır, onun ifasındadır. Gəlsən də gəlməsən də, musiqisi Kamalın, sözləri Baba Bəzroğlunun, o qədər bu musiqini mən sevmişəm ki, istəyirəm, ürəyimdən keçir, oxuyum bu musiqini. Oh,
sizden hep çok sağ olun. Çok teşekkür ederim size. Allah razı olsun. Aygül Hanım çok mühteşem bir ifa kadası. Çok güzel mahnı, güzel sözler. Biz her iki müellife ve ifaçıya ben teşekkür ederim. Sözler de çok mühteşemdi. İkinci sözler evi yok, bilirim. Adam o dünyada, o mahnı dünyasında olanda bazen görürsen sözler yattan çıkıyor, bazen de görürsen ki boğaz gaherenir, dayanırsan. Mahnıları veyahut da rolleri çok sağlam ve güzel ifa eləmək için elbette ki ağıl, düşünce, fikir, bunlar hamısı öz yerində. İfa mədəniyyəti hamısı öz yerində, amma ürək də lazımdır. Aygün xanım, mən ürəyi olmayan müğənniləri eşidirəm, qulaq asıram və etiqa xatirini onlara belə deyək də, bir az riyakarlıq edib, kompliment deyirəm. Amma əgər gözlərim dolursa, əgər ətim ürpəşirsə, o belə bir söz var da, bu artıq deyil görünən daha nə belə ki, bu artıq bəllidir ki, ifaçının mənə verdiyi təsir və təsirat. Teatrda da belədir. Əgər mən teatrda olmuşamsa, bir rolə baxmışamsa, ya televiziyona baxmışamsa. Mənə elə gəlir o ifaçının deyil, məhz o musiqini və sözləri yaradıcıların hissidir. Əlbəttə. İnsana, hər bir insana çox toxuna bilən. Əlbəttə ki. Hərə öz dünyası bəli, kimi yaşayır. O mahnının sözləri, o hissiyatı, o rolü, o her bir şey. Bestekar bari mahnı yaratmazlar, Evvel düşünür artık ne sözler. Tam. Sözleri şair yazarına düşünür ne yazsın. Bu çok vacib bir şey. Ama bunu da çatırmağı, bacarmağı diye ben size deyim. Yeri gelmişken. Bu bizim aktör sənətində de belədir. Eğer aktör özü sahnede obrazda yaşayırsa, bəli, tamaşaçı ona inanır. Görür çünkü tamaşaçı. Onun gözlerini de görür. Danışıq səsində, nəfəsində hiss eləyir. Əgər aktör daxilən obrazda deyilsə, yəni süni oynursa, tamaşaçı onu hiss eləyir və inanmır. Və görür ki, bu yalandan oynur, məsələn, yalandan. Amma aktör obrazı yaşamalıdır. Məsələn, biz Stanislavski sistemində oxumuşuq, aktör sənətində. Bəli, bəli. Xaricdə üzdə göstərirlər. Hı-hı. Ama bizimkiler daxilən göstərirlər, daxilini göstərirlər. Ona görə bizim məktəb həmişə böyük olub, hətta xarici ölkələrdən də gəlib Sovet məktəbində, məsələ, kinematografiyada ya GİTİS-də oxuyublar belə. Yəni demək istəyirəm ki, çox doğrudur. Hərdən bizim böyük gözəl aktorlarımız, kün aktorlarımız. Mən onların neçə dəfə müsahibələrinə qulaq asmışam və sonra da mən çıxıb öz müsahibəmi vermişəm. Məsələn, bizim kino gözəl aktorlarımız da adlarını çəkmirəm. Deyirlər ki, kinoda oynamaq çox çətindir. Yəni, müxbir sual verir ki, niyə ki, məsələ? Deyir, çünki bir də görürsən, axırdan çəkirlər, axırda çəkirlər. Bu ki, finaldır. Bəli. Hələ çəkilişlə indi başlayır. Hə, ona görə onu yaratmaq çətindir. Və yaxud belə, mənə sual verin də, deyirəm ki, teatrda oynamaq çox çətindir. Aktör teatrda çox çətindir oynamaq. Hər kino aktör teatr aktörü ola bilmir. Amma teatr aktörü kino aktörü ola bilir. Özdə çox gözəlindən olur. Niyə belədir bu? Niyə belədir? Kameradır bu deyil. Bizim kameralar işləyir. Məsələ, deyir ki, gəlirsən oradan oturursan, salamlaşırsan. Gəldin, oturdun, düz salam vermədin də. Deyir, dayan, get təzdən gəl. Gedir təzdən, bir 10 dənə elir, onun birini götürürlər orada. Sonra onu yavaş yavaş calayırlar, olur birdən film. Amma aktör səhnəyə çıxdı, gəldi, necə görüşdü, elə də qəbul elədi tamaşaçı. Çünki göz canlı baxırlar. Yəni, ona görə, madem küçədən kimisə götürüb bir tipaş kimi filmə çəkirlərsə, o orada deyirlər ki, nə yaxşı oynadı, heç bu aktör deyil. O bayaq dediyim kimi onu çalayıblar, çalayıb bir şey eləyiblər də. Amma həmən o küçədən gedəni gətir teatrda iki dənə söz deyə bilməz. Qətiyyən oynaya bilməz onu. Çünki teatrda oynamaq aktör üçün çox. Teatr
Sizin aktör məktəbidir. Aktör məktəbidir. Hem fitri istedad olmalıdır. Həm o birinci, birinci ikinci zəhmət. O məktəbi keçməlidir. Çünki bu məktəbi keçmədən yəni o, onun mexanizması var, onun texnikası var. Onun, sonra əlavə onun öz fitrəti, daha doğrusu və əlavələri. Bunlar hamısı şərtdir. Ona görə də Tariel müəllim, siz, sizlər böyük aktör kimi tanınırsınız, böyük aktörlər kimi sevinirsiniz. Ona görə dövlətimiz sizə o şərəfli, şöhrətli adları verir. Çünki doğrudan elədir. Yəni ki, bunu, bu danılmaz bir fikirlərdir, sözlərdir. Mən, mənim dünyam doğrudan da, mən çox sevinirəm. Gözəl dünyadır, gözəl dünyadır. Doğrudan mən çox sevinirəm ki, məhz bu veriş mənim dünyam adlandı. Aygün xanım, bütün gələn qonaqları mən həmişə deyirəm ki, cavab versəm, gəlirəm. Verilişdə oxuyun da mənim dünyam siz axı. Oxuyacaq, sadəcə, sadəcə neçə vaxt ki, mən xəstələndim deyə. İndi canlı olsa, ümumiyyətlə, mənim dünyamdan əsər eləmək qalmayacaq, o əminliyim var, yəqinliyim var. Sadəcə xəstələndim, mən söz yazmaya deməli, zarf üçün gedə bilmədim. Onu oxuyacaq İsmail, inşallah onu qəşəng aracıman eləyib. Nə gözəl, nə gözəl. O da bizi düşdü. Yəni, mən onu demək istədim ki, bura gələn qonaqlarımız heç vaxt, heç vaxt, əlbəttə məmnun qalacaqlar, razı qalacaqlar. Mənim dünyamda heç vaxt nə zəhər olub, nə acı olub, nə iynə olub, nə sancaq olub, heç nə olmayıb, ola da bilməz. Çünki biz zaten qonaqlarımızı sevə-sevə bura dəvət etmişik. Çünki mən, biz hamımız Musa xanımın dünyasında olan insanlar, ona görə də burada elə şeylər ola bilməz. Hə, ola bilməz, ola bilməz. Zaten Aygün xanım yorulmuşuq, yəni tamaşaçılar da yorulublar. Bu verişin qanaətini biz ona görə gəldik ki, cəmaat, siz eynilikdən demirəm, biraz durğunluq verək, biraz bizim tamaşaçılarımız... İnsanlar özü olsun. Sənət dünyasından. Düz eləmişsiniz, mən alqışlayıram sizin bu verilişinizi. Çox teşəkkür edirəm. O qədər, bəli, mən İbrəm götürəsi bir verilişdir. Yine o bağlılardı orada. Balalar otururlar, gənclər. Belə çox gözəl gözəl, ibrətamiz veriliş adlandırmaq olur. Çox sağ olun. Baxın, biz məxsusi mövzu qoymuruq və heç vaxt demirik ki, bu verilişimiz bizim marifləndirici və ictimai sosial mövzuda olacaq. Yox, hər bir gələn qonağın bir iç dünyası, öz dünyası var. Öz dünyası var. O dünyaya da biz deyək ki, bir, necə deyək, o, hər kəsin öz dünyasını böyle coğrafi mövqeydən yanaşanda, bir de görürsünüz ki, həmin o coğrafiyadan tarixi faktlar gəlir ortalığa. Bu artıq özü, hər bir kəsin, hər bir fərdin öz dünyası, öz mövzusu olur. Yəni, hər bir kəsin öz gündəmlə əlaqəli deməyə nəsə sözü varmı? Aygün xanım, sənin dünyanda nələr var, hansı musiqilər, necə mahnılar oxumaq istəyərdin? Sonra yenə də deyim, o imici dəyişmək istəyərdin, istəməzdin, danış bir onlardan görün. Yox, belə rahatdır. Biraz çətindir. Rahat, çox rahat olurdu, bəli. Çünki mən sənət təbiyyat dediyiniz kimi, məşqlər də, o da, bu da. Mən tək kontrabasta biraz çətindir, ona görə də belə qərar. Belə deyirəm. Çünki hamımız bilirik ki, Aygün xanım çox gözəl bir xanımdır, çox gözəl bir qızdır. Mən bir dəfə, bir neçə ilə bundan əvvəl saç dəyişkənliyi, imic dəyişkənliyi, o gözəl məkiyaj bambaşqa bir xanım xatun bir qızıdır, doğrudan Tariel müəllim. Yəni, mən istəyirəm Aygünü, elə də görüm, belə də görüm. Biz zaten belə alışmışıq. Hə, belə. O imic dəyişkənliyi... Yadıma düşdü bir şeydən sonra. Ya Məlikə Əsədovanın verilişidir, ya siz... Deyəsən, biz bir yerdə olduq. Bəli, bəli, tamam. Və orada indi Aygün xanımı istəyirlər ki, qrim əlisində, bu getmir o qrimə. Mən qaydım ki, Aygün xanım, yanımızda qəşən yollamıyor. Gedin, qeyb, getdi, gəldi, elə gözəl oldu, ilah. Aygün xanımıza təşkil, qəşən xanım. O da götürür, siz, yəni, siz şeyləndə o dəqiqə dəyişirsiniz belə, qəşən yollamıyor. Mən, niyə görə bu sözü attım ortalığa? Qiyimdir, saç düzülmüdür, insanı özünə, belə deyək də, özündə əsir saxlayır. Qiyim də, saç düzümü də özündə əsir saxlayır. Səni vadar edir ki, qiyiminə görə davranışı olsun. Mən özümü o qiyimdə çox narahat hiss elədim. Çünki artıq 15 ildən çox idi ki, mən o qiyimi qiymirdim. Birdən sevincətləşdim, istədim qeyimim, gördüm. Yox, mən ilk deyil, artıq alışmaqdan əlavə, mən özüməm belə, o birisi qeyimdə elə bil mənim deyildi. Özümü çox yadırsa, başqa
afişeniyim. Başka abu hava var idi içimde, ona göre rahatsız idim, narahat idim. Narahat idim, hə. O, mən deyirəm də, yəni ki, o giyim insanı biraz özünə tabi eləyir. İnsanda özünü necə özünü rahat hiss eləyirsə, onunla da olmalıdır. Və ifaya da təsir göstərir, ha? Bəli. O olur mu ki o zamanlarda o saç, makyaj var, ifaya təsir göstərmişdi? Neyinirdi, nə çaşqınlıq yaradırdı? Saçlı vaxt. Saç, makyaj falan. Saç, makyaj. Əslində mənə narahat eləyən elə bu oldu ki, saç, makyaj. Daha çox əgər mən bütün günümün bölünən hissələri var, musiqiyə hansı vaxt, məsələn, işə hansı vaxt, dincəlmək, o üstünə bir dənə də gəlirdi. Özümüz də bilirsiniz ki, belə olmaq çox çətindir. Azı günə 3 saat, 5 saat elə buna vaxt gəlsindir. Gördüm ki, çox çətindir mənim üçün. Ona başı vaxt yoxdur. Etibarının həm də daxili intellektə müəyyən qədər təsir göstərir. Biz onsuz Aygün xanımı, yəni biz deyəndə tamaşaçılar da, mən də o cümlədən əlbəttə ki, mən heç də Aygün sevərlərdən geri qalmıram, bunu istəyirəm, biləsiniz. Deməli, mən onu sezmişdim. İmiz dəyişkənliyində sezmişdim onu. Mən. Amma düşündüm ki, yox, Aygün toparlanacaq artıq bu imizdə. İndi bax, açıqlandı ki, həm də vaxt aparır. Həm də vaxt aparır o imiz dəyişkənliyə, o belə rahat oxumaq olur. Çox rahatdır, hər bir şeydə. Məsələn, çox paltar ala bilmirsən. Çoxlu-çoxlu paltarlar ya da ki, birincisi çox pul aparır, vaxt aparır. Ona da ki, mən tək kontrabasda ölərəm, canım çıxır. Böyle burnsuz keçinək biz də, Allah salamatçılıq eləsin. Böyle işimizlə, gücümüzlə, məşğuluq, verilişimizlə. Yeri gəlmişkən, bəlkə də pərdə arxası bunu demək lazım idi, amma istəyirəm ki, elə verilişimizlə canlı-canlı da inşallah mövsümümüzün açılışıdır. Ələkbər Tağıyevə gözəl bir veriliş həsr eləmək istəyirik və siz orada... Mən qabaqlarım, sənə qarşılığı veriliş inşallah. Elə mövsümün açılışı olacaq. Çünki siz də... Siz eləyin, biz narahat olmalıyız. Yox, əksinə bir şey deyim. Bizim Tarel müəllim, yəni hamımız bilirik, tamaşaçılar da bilir və onun ehtiyacındadırlar ki, böyük sənətkarlarımız haqqında, böyük aktorlarımız haqqında, gözəl səs sənətkarlarımız haqqında verişlər olsun, onları dəvət edək, onların xatirələrini soruşaq, yəni hər şey. Mən və Ələkbər müəllim haqqında, yəni onun ailəsindən bir nəfəri bilirsiniz ki, Xalidi dəvət etmək istədim. Çünki Ələkbər müəllimin doğumun və mahnı janrında çox böyük xidmətləri, hizmətləri var. Nəinki mahnı janrında? Əlbəttə ki, mən məxsusilə mahnını altından xətt çəkdim. Çünki biz müğənnilər o mahnılarla böyük, o mahnılarla, yəni tamaşaçıların sevimlisi olduq bu günə qədər. Əgər hər yerdə Ələkbər Tağıyev mahnıları səslənirsə, nə xoş bizim halımıza. Bizim xəbərlərimizə vaxtınız var yoxsa? Hə? Biraz danışa bilərik. İndi biraz bir çıxan danışa bilərik. Allah qoysun, mövsüm inşallah nə vaxt açılır, hansı zamandan və ilk veriliş Ələkbər Tağıyevdən olacaq, belə düşünürsən, yoxsa necə qızım? Siz nə tər məsləhət görəsiniz? Yox. Səxan, biz böylərimizlə məsləhət edirik, heç bir işi öz başına gözləyəm. Səxan, necə planlaşdırmışsınız yəni siz? Təbii ki, verilişə, necə deyərlər, sizi bir böyük kimi... Elə Xalid müəllimlə də danışdıq, özü də dedi ki, elə mənim adımdan da Nisə xanıma deyin, bəli, özü də necə deyəcək, elə də olacaq. Təbii ki, belə də olmalıdır. Doğrudan təbilməm, çox sağ olun. Siz sağ olun, var olun. Mən izləyirəm, əlbəttə ki, üz gözlə yemək istəmirəm, izləyirəm, amma vaxt olanda çatıram, izləyirəm. Çox təqdir edəm, çox da gözəldir, amma bir dənə də gözəl məsələ var ki, biz nəinki burada tamaşaçıları məlumatlandırırıq bilgilərimizlə, öz dünyamızla, amma bizim xəbərlərimiz var ki, o bizə daha düzgün, daha maraqlı xəbərlərlə bizim ekranlarımıza gəlir. Xəbərlər! Oh, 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 oh
Çok teşekkür ederim. Çok. Bu oğlanı çok bir gencecik bir oğlan yazıp mektubun özde yakışıklı sözleri de dahi duhalı şairimiz Bəxtər Vahabzadənindir. Aranjmançı bizim İsmail Əlizadədir. Bəli. Müğənni və nacizanə tərəzi gerçəsine tez-tez inciyən, tez-tez küsən, tez-tez ağlayan birdən də bədaətən gülən məxsusilə Nuşa xanım Qasımova. Alqışlar gəlsin. Tüm bunlara baxmayaram Nisa xanım, hamısı süper idi. Elə doğrudan. Hə canım. Çox gözəl mənim. Gözəl günüz olsun. Çox gözəl. Söz, musiqi, oxunu. Yox, Nisa xanım da başqa şağım yazmışdı. Nə gözəl, nə gözəl, nə gözəl, nə gözəl.
Həmişe belə gözəl olasınız. Çox sağ olun. Həmişe belə gözəl olasınız. Yaxşı sözləri deyəndə mikrofonu deyinəm. Elə adamlar var ki, istəmirəm tərifləsinlər məni. Elə adamlar var ki, məni tərifləsinlər istəmirəm. Səril mənim, tərifləyinə nə qədər istəyirsən mən. Xahişə, bunu keçdim sənə. Artıq ekran deyəsən bağlanıb, biz öz aramızda danışırıq. Nisa xanım, sizə aid olan təriflərin hamısını siz özünüz demişsiniz. Hamısını demişsin. Həqiq deyirəm, Allahım olsun. Nə gözəl. Mən az bilmirəm, mənim əzizlərim. Oturmuşam iki gözəl sənətkarın arasında, ortasındakı. Belə mənə tərifləsinlər. Amma bir şey deyim, mənim əzizlərim. Bizdə, yəni bu qədər bu dostlarımız, qonaqlarımız gəlib. Bura Aygül xanım, doğrudan tam səmimidirəm. Bizim aramızda efir xatirinə, söz xatirinə, nəyisə xatirinə bir-birinə kompliment gözəl sözlər deyilmir. Zatən deyilmir. Sizdə o elektrik. Deyiləndə belə deyəcəm, yun, səsimi danışma. O sat deyəcəksiniz. Hə, hətta deyəcəm. İndi siz bilirsiniz ki, biz həqiqətən təhsil edirik. Belə adam gəlmiş, gələdim. Mən təşəkkür edirəm. Doğrudan da bir yaxşı mahnını ərsəyə çatdırmaq çox çətin bir şeydir. Estağfurullah, çox sağ olun. Mən biraz bura məzə qatmaq üçün, biraz duz qatmaq üçün belə həddini açdım, emosiyamın həddini açdım. Doğrudan deyirəm. Emosiyanın həddini açması bir enerji oldu bayağı burada. Çox elə adı hava oldu, musiqi, sizin özünüz, sizin özünüz. Ama sən oxumağına danışmırsan da, niyə danışmırsan da? Bak, ben haqqı... Oxumağına ancaq... Gəhbəyə baxıram, gəhbəyə, ama belə sizinə baxacağım. Nə oxuyaq? Bir dən oradan nə bilim. Mən bir sunumu istəyirəm. Mən istəyirəm ki, Aygül xanım oxumazdan əvvəl, ilk öncə təşəkkürlərim var mənim, təşəkkürlərim var. Onları edib, ondan sonra keçir Aygül xanım mahnısına. İlk öncə Aygül xanım gəldiyinə görə, Taril müəllim gəldiyinə görə, mən onlara çox təşəkkür edirəm. Doğrudan da bugünkü mənim dünyam verişimə başqa bir ab-hava, başqa bir rəng, başqa bir saatlərin başqa bir hökmünü qatdılar. Çox təşəkkürlər sizə. Və. Geyimə görə mən bir təşəkkür eləmək istəyirəm, bir təşəkkür etmək istəyirəm. Allah sizdən razı olsun. İfariyyə dükkanında təşəkkür etmək istəyirəm. Bax, fikir ver, belə bir gözəl libasları oradan ala bilərsiniz. Və bizim ansamblin üzvlərimə bir-bir təşəkkür edirəm mən, İsmail Əlizadəyə, bizim əzizimiz Siyavuşa, bizim Mahirə təşəkkürlər, Vaqifə təşəkkürlər və Elçin gözəl oğlana təşəkkürlər. Çox-çox sağ olun. Siz doğrudan çox bu əziyyət çəkirsiniz, bizi duyursunuz, anlıyorsunuz və tamaşaçılara belə gözəl musiqilərlə bizim verişimizə rəng qatırsınız. Allah sizdən razı olsun. Çox-çox sağ olun. Və mənim əzizlərim, biz keçirik Aygül xanımı. Taril mənim, çox-çox xoş oldu sizdən ünsiyyət qurmaq, söhbət eləmək. Allah sizi var eləsin. Sağ olun. Və sizdən hər dəfə olduğu kimi daha yeni obrazlar, daha yeni rollar, filmlər gözləyirik inşallah. Sağ olun, çox sağ olun. Mən də çox minnətdaram ki, yeni verilişdir və yeni verilişdə də bizi sahib dəvət eləmişsiniz. Çox-çox minnətdaram. Allah razı olsun. Bütün bu bizi göstərənlərə də, bu kamera arxasında göstərənlərə, ümumiyyətlə rəhbərliyə sağ olsun, çox sağ olun. Mən təşəkkür edirəm. Doğrudan kameramanları çox gözəl qeyd edirəm. Onlar burada bizim nazımızdan oynayırlar. Doğrudan sözün əsl mənasında. Uşaqlar, mən sizi çox sevirəm. Baxmayın, hərdən bir bağlı belə qaşqabaq edirəm, belə bir saniyəlik. Amma bunun heç də adəti yoxdur. Çünki bizi qaşqabaqı yoxsaq, siz qəşən göstərirsiniz, belə gözəl göstərir. Saçımızı, üzümüzü. Hə, mən sənə baxıram, narahat olma. Aygül xanım, nə deyəcəksən sözündən, bezindən, fikrindən? Yalnız həyatda sizlərin var olmağı bizim üçün önəmlidir. Böyüklərimiz var olsunlar. Ata və rəhbərliyi, bütün qeyd olunda hamısı, hər kəs, xüsusilə siz, Səxam ki, çox sağ ol, belə gözəl dünya bizi üçün yaratmışsınız efirimizdə. Biz hər gün sizə qonaq gəlirik. Bilmirəm, siz bizə qonaq gəlirsiniz, amma özümüzü burada hiss eləyirik. Biz sizə. Hər zaman evimizə qonaq gələsiniz, biz sizə qonaq gələk, Allah sizə uzun-uzun ömürlər versin, can sağlığı versin, sənətiniz, səsiniz, qəlbiniz, ürəyiniz hər zaman var olsun. Çox sağ ol, Aygül xanım, mən də, sənəm də, evladıma da, Taril mənim evladlarına, nəvələrinə, nəticələrinə, elə bundan sonra kötücələrinə uzun ömürlər, can sağlığı arz edirəm. Bəli, biz deyirik Aygül xanımı dəvət edək bura, yəqin ki, musiqi sədaları ilə biz hələ də, aha, Keçə görək biz burada Taril müəllim nə xarikələr yaradırıq.
Bəli. Mənim əzizlərim, inşallah, inşallah sabah yenə burada mənim dünyamda biz sizinlə görüşəcək. Mən sizi çox sevirəm. Siz mənim dünyamsınız. Sabah inşallah yenə bu məkanda görüşənə dək. Sağ olun, sağlıqla qalın. Görünenler bunu yaşmış. Benim dünyamda benim dünyam. Yaşasın, yaşasın. Özünüzden başla, var olun.